Durağa Bəli bildiyimiz kimi 11 aprel 2018-ci il tarixində Azərbaycan növbədən kənar prezident seçkiləri keçiriləcəkdir. Seçkilər öncəsi Azərbaycanda sistemli siyasi vəziyyətinizi dəyərləndirirsiniz? Azərbaycanda hər hansı seçki keçiriləcək sözü artıq insanlarda bir təbəssüm yaradır. Azərbaycanda 92-ci ildən sonra seçki keçirilməyib, amma 2013-cü ildən sonra isə ümumiyyətlə seçki şou adlandırmaq daha düzgün olardı. 2016-cı ildən keçirilən referendum isə artıq bunun pik nöqtəsi idi. İlham Əliyev və İlham Əliyev hakimiyyəti artıq Azərbaycanda seçkini özləri boykot ediblər. Yəni seçki keçirmirlər. Ona görə də bu seçki şousu ölkədə hər hansı bir ictimai siyasi vəziyyətdə nə isə diqqət çəkən bir şeylərlə yadda qalmır. Adətən belə hallarda seçki illərində ölkə başçısı onun üçün ayrılmış büdcə vəsaitləri hesabına müəllimlərin, həkimlərin və digər büdcə təşkilatı işçilərinin başlarını qatmaq üçün onların əmək haqlarını 10% qaldırmaqla, təqaüdlərin şəhid ailələrinə verilən vəsaitləri 10-15% qaldırmaqla səs toplamağa çalışır. Əslində bu özü seçki qanununa ziddir. Hətta seçki oyununu belə təşkil edirsə seçki qanununa ziddir. Üstəgəl hakimiyyətin nəzarətində olan yaradıcılıq birlikləri də bu tərəfdən güya seçki kampaniyası hələ başlanmadan seçki kampaniyasına başlayıblar. Ölkənin deyək ki, şeyxi dini dövlətə qatıb artıq və dini təşkilatlara tapşırıq verir ki, mən nəzarət edəcəm sizin nədir səs verməyəcə. Yəni, gülünc bir haldır, gülünc bir vəziyyətdir. Bir tərəfdən də ölkədə bu hakimiyyətin qüsurları hesabına müxtəlif faciələr baş verməkdədir. Narkoloji dispanserdə faciənin artıq bu pik nöqtəsidir. Biz elə bildik pik nöqtəsidir, amma ondan sonraki gün Sumqayıtda bir ailədə 6 nəfərin qazdan zəhərlənməsi yenə də diqqət mərkəzinə gəldi. Qardaş, nə qədər qazdan zəhərlənmə olar? Bu qazın analizini bir dəfə aparmırlarmı? Yəni, insanlar niyə bu qazdan boğulmalıdırlar? Buna bir cavabdeh insan olacaqmı? Buna bir nəfər bunun ötürü cəzalanacaqmı? Digər tərəfdən isə Vidadi İskəndarovun qisasını onun atasının qəbrindən almaq kimi çox aşağı, çox belə deyək ki, bütün dəyərləri tapdalayan bir hərəkət edirlər və o cavanları ona məcbur edirlər, örgədirlər, onu göndərirlər, sonra onun paylaşandan sonra da ona bir cəza vermirlər. Necə olur ki? Məndə sual yarar, necə olur ki, Heydər Əliyevin heykəlinin aşağısından Qul Bayramımız mübarək yazan insanları şərliyib 10 il iş verə bilirlər, amma digər halda isə özünün deyək ki, müxalifəti tənqidi fikirlərinə görə mən təhqirləri qəbul eləmirəm, Vidadi İskəndərlinin də təhqirlərini qəbul eləmirəm, amma tənqidi fikirlərinə görə insanın, valideyninin qəbrinin aşağılanması isə bu hakimiyyətin mahiyyətini göstərir. Ona görə bu hakimiyyətin narkoloji dispanserdə baş verən hadisə zamanı, hadisədən sonra İlham Əliyevin ora getməsi təbii ki, seçki ili ilə bağlıdır. Başqa il olsaydı, əminəm ki, ora getməyəcəkdi. Və ora gedəndən sonra da orada çəkilən şəkillərdən ölkənin mərkəzi narkoloji dispanserinin hansı vəziyyətdə olması bir daha faktla göstərir ki, bu qədər vəsait ayrılır, bu qədər vəsait xərclənir və narkoloji dispanserinin qabağındakı yol belə asfaltda deyil. Yəni, bütün bunlar hakimiyyətin bir daha iç yüzünü açmaqda kömək edir. Bu artıq müxalifətin bir fikirləşdiyi bir şeylər deyil. Bu artıq onların özlərinin haqq elədiklərini birbaşa göstərməsidir, xalqını göstərməsidir, belə deyək ki, yaradanın göstərməsidir, hətta belə də demək olar ki, yəni ayılın, özünüzə gəlin, bu xalqı nə qədər hörmət
xalqa qarşı olacaqsınsa, nə qədər xalqın yanında olmayacaqsınsa, nə qədər xalqla birgə olmayacaqsınsa, onda onun bəlalarının bir qismi də sizin üzərinizə gələcək və siz bununla bağlı dünya qarşısında da artıq ifşa olunacaqsınız. Euronews həmən hadisəni bir neçə gün bir-birinin dalınca şəklində göstərirdi. Və mən şəxsən Azərbaycan vətəndaşı olaraq Azərbaycan adına utanırdım o verilişə baxmağa ki, gör biz bizi hansı duruma gətirdilər, hansı vəziyyətə gətirdilər ki, başqa deyək ki, artıq bütün dünya Azərbaycanda narkoloji dispanserin vəziyyətini göstərir. Bu dispanserin özünün vəziyyəti belə, onların taxta baraqda saxlanılması belə artıq işgəncə metodudur və artıq burada insanların qolunu bağlayıblar, bağlamayıblar, bu ayrı məsələdir. İnsanların o baraqda, xəstələrin o baraqda, taxta baraqda saxlanması özü belə işgəncədir, işgəncə formasıdır və insan artıq xəstələrə belə işgəncə verirlər. Mən narkomaniyanı bəyənən və yaxud da ki, onu dəstəkləyən adam deyiləm, amma bu insandır, xəstə insandır. Xəstə insana qayğı göstərmək, xəstə insanı sağaldı bu cəmiyyətə qaytarmaq isə hər bir hakimiyyətin borcudur. Amma bu hakimiyyət isə elə şeylərdən istifadə eləmək əvəzinə, onları sağlam dünyaya qaytarmaq əvəzinə heç narkomaniya məşru olmayan adamları şərliyib narkoman adı ilə həbsxanalara doldururlar və bu yol verilməzdir. Cülalə müəllim, Milli Şura siyasi partiyaları birlikdə mitinqlər keçirməyə çağırıbdır. Müsavat partiyasının bu çağırışa mövqeyi münasibət necədir? Milli Şuranın mitinq təyin etməsi ilə bağlı hələ ondan əvvəl belə Müsavat partiyasının rəhbərliyi ilə Milli Şuranın rəhbərliyi və Xalq Cəbhəsi partiyasının rəhbərliyi arasında müəyyən danışıqlar, müəyyən razılaşmalar olub və həmən razılaşmalar əsasında da biz hərəkət edirik və hesab edirik ki, o razılaşmaları pozmaq düzgün deyil, əksinə imkan yaranıb, şərait yaranıb, birgə müxalifət qüvvələrinin birgə mitingi, ümumxalq mitingi bunu adlandırmaq olar. Bunun adını nə qoyulması, əsas dörd adının qoyulması odur ki, etiraz etmək istəyən insanların bir yerə toparlanması, toplanması. Müsavat Partiyası həmişə olduğu kimi yenə də öz danışığına, razılaşdığı məqamlara sadiqdir və Müsavat Partiyasının bugünkü divanında da o məsələ müzakirə olunub və sabahlar Müsavat Partiyasının qərargahında Sədrlər Şurası növbəti genişləndirilmiş toplantısı olacaq. Biz həmən mitingi dəstəkləyirik və həmən mitingdə Müsavat Partiyası olaraq iştirak eləyəcəyik və çalışacaq ki, bu yaranan yeni situasiyada, yeni siyasi situasiyada yaranan bu bərabər miting keçirmək məsələsi daha da gələcək günlərdə daha aktual olsun və daha çox etiraz edən insanlar bura cəlb eləyə bilək və nəhayət xalqı öz haqqı uğrunda mübarizəyə çağıra bilək, toparlaya bilək. Müsavat Partiyası olaraq bu mitingin ayın 10-una məhsul stadionuna saat 15-dən 17-yə qədər təyin olmuş mitingdə iştiraka bütün narazı qüvvələri, bütün öz haqqını istəyən, öz güzaranını yaxşılaşdırmaq istəyən, öz etirazını bildirmək istəyən, haqqın yanında olmaq istəyən bütün insanları biz bu mitingə dəvət edirik. Bu miting həm də Müsavat Partiyasının mitingidir və bu miting ümumxalq mitingidir və hər kəsin burada iştirak eləməyə hüququ var, haqqı var və haqqı olanları bu mitingə dəvət edirik. Gülağa, mən təşəkkür edirəm, sualımız ətrafa cavab edin, sizə vaxt ayırdığınız üçün minnətdarlıq çox sağ olun. Siz də sağ olun, var olun, təşəkkür edirəm.